Vaxtınız xeyir, Realın Avropa Bürosu xəbər verir. Niderlandın çox tanınmış kriminal jurnalisti Peter R. de Vries bugün axşam saatlarında təxminən 19:30 radələrində başından vuruldu. Jurnalistə qarşı törədilən bu cinayətin motivləri hələ ki bəlli deyil. Amsterdam polisinin verdiyi ən son məlumatlara əsasən cinayəti törədən şübhəli bir nəfər şəxs saxlanılıb polis tərəfindən. Ancaq hadisəni hansı motivlərə görə törətdiyi isə hələlik bəlli deyil. Bu barədə polis hələ ki mediaya heç bir açıqlama vermir. Həmin jurnalistə ancaq məlumatlar arasında o da var ki, Peter R. de Vries 2019-cu ildə baş vermiş bir məhkəmədə şahidlik edib və həmin məhkəmədən sonrasa uzun müddət qoruma altında olub. O məhkəmənin vəkili isə məhkəmə prosesində prosesinin vəkili isə hələ həmin il 2019-cu ildə vurulub. Əslində bu iki hadisənin bir-biri ilə əlaqəli olub-olmaması barədə hələ ki rəsmi heç bir açıqlama yoxdur. Polis tərəfindən yerli jurnalistlərə hələ ki heç bu barədə heç bir açıqlama verilmir. Ancaq bütün xəbərlərdə məhz 2019-cu ildəki məhkəmə prosesində şahidlik etməsi barədə də Peter R. de Vries'in yazılır və bu iki hadisəni əslində bir-birinə əlaqələndirənlər çoxdur. Hadisənin şahidlərinin dediyinə görə isə jurnalist bir televiziya kanalından çıxdıqdan sonra televiziya kanalının yaxınlığında hadisə baş verib, bir nəfər ona yaxınlaşaraq başına bir neçə dəfə güllə atıb, güllə ilə vurub. Hazırda kriminal jurnalistinin hadisə yerindən ambulanslarla xəstəxanaya çatdırıldığının xəbərini aldıq. Həyatı təhlükəsi olduğu var. Çox ağır vəziyyətdə xəstəxanaya çatdırılıb. Ancaq bundan başqa vəziyyətinin necə olması barədə hələ ki başqa bir məlumatı əldə edə bilməmişik. Gələn məlumatlar arasında hələ ki bir nəfərin saxlanıldığı və araşdırmaların Amsterdam polisi tərəfindən davam etdiyi barədə məlumatlar ala bilmişik. Hələlik bu barədə araşdırmalar davam edir və polisin məlumatına görə vaxtaşırı yeni məlumatlarla yerli medianı tanış edəcəklər. Bax belə hələ ki məndə olan məlumatlar bunlar idi. Siz isə reala baxmağa davam edin. Çünki biz dünyada və Azərbaycanda baş verən bütün hadisələri ən real şəkildə sizə çatdırmağa çalışırıq. Hələlik.